Evdə ailəmi kim qatır? Biz həyat yoldaşımı tək başına gedib bir yerdə vaxt keçirəmirik. Nə niyə babaya arxain olmuşsunuz uşağa? Şablon problemlər də hansı ki bəlkə də ötən əsrdə qalıb. Bu artıq ön yargıdır. Ailə daxili münaqişələrdə haqlı tərəf varmı? Bütün günü gəzməkdə elə bilirlər ki ailədə o formada olan şeydir. Donor vampir sistemdən asılılıqdan çıxaq. Bunu millət başa düşmür. Deyirlər əşinələri çatmır. Elin sözündə bir evdə yaşamağın sirri açılacaq. İdeal ailənin sizin yanınızda nə işi var? Ümid axtarırsan, səni o istədiyin sözlərlə aldadır. Sizin də yanınıza ümid axtaran gəlir. Mənim yanıma sağlam olmaq istəyən insanlar gəlir. Sponsorlar: Argan Vita şampunları, Biosilim çayları, Atlant Ailəvi İstirahət Mərkəzi, Minbərəkət Halal Neymət, Z-Times Xaricdə Təhsil Şirkəti.